onu sakitləşdirməyin vaxtı gəlib. Şərqin yalanını göstərmək üçün təcili olaraq Çingizxandan Ərdoğana adlı broşürlər buraxmaq lazımdır. Axaraz xəbər verir ki, bu sözləri Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirnovski Ərdoğanın Kırımla bağlı açıqlamasını şərh edərkən deyib. Bir əlində gül, kökə verirlər, digər əldə isə xəncər, əyri xəncər Erdogan Liviya, Suriya, Azərbaycan və Ukrayna da Rusiyanın fırlanan çarkını dayandırır. O, Ukrayna, Liviya və Qarabağda bizə mane olur deyə Jirnovski bildirib. Partiya lideri əlavə edib ki, Türkiyənin digər ölkələrə yerləşdirdiyi silahlardan dolayı Rusiya əskərləri ölür. Qeyd etdik ki, burada Jirnovskinin Kremlin açıqlamasını unutduğu aydın görünür. Elə ki, rəsmi Moskva Ukrayna və Liviya müzakirəsi ilə əlaqəsinin olmadığını açıqlamışdı. Üstəlik, Rusiya hökumətinin dünyanın 4 bir yanına silah sattığı və bundan dolayı minlərlə günahsız körpənin öldüyü heç kimə sir deyil, görünür. Onlar da XCP partiya liderinin yadına düşməyə Ermənistanın baş prokurorluğu keçmiş prezident Serj Sarkisyanın dövlət sirlərini açması ittihyaları ilə bağlı ona qarşı cinayət işinin qaldırılması məqsədi ilə hərbi polisə müraciət edib. Azpolitika info xəbər verir ki, bu barədə məlumatı Erməni mətbuatına baş prokurorluğun ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Arevik Xasatryan verir. Qeyd olunur ki, Sarkisyan Autumn News telekanalına müsahibəsində iqtidarın müharibə vaxtı ordunu qarət etməkdə günahlandırmışdı. Məsələn, o deyib ki, müharibə günlərində hökumət Müdafiə Nazirliyinin məlumatı olmadan zirehli ciletlər alıb. Onun dediyinə görə, ciletlərin qiyməti bazar qiymətindən dəfələrlə çox göstərilib. Sarkisyan deyib ki, hökumət hər bir ciletə 600 dollar xərcləyib. Keçmiş prezident bunu da deyib ki, Onun hakimiyyətdə olduğu vaxt maliyyə mənbələri dəqiq göstərilməklə müasir silahların alınması planı dəstəklənmiş. Onun sözlərinə görə, hava hücumundan müdafiə sistemləri də daxil bu silahlar 2024-cü ilədək alınmalı imiş. Döüş dronlarından 1000 ədədi Ermənistan'a 2020-ci ilədək verilməli imiş. Lakin Nikol Paşinyanın hökuməti bu proqramı dəyişib. Keçmiş prezidentin vəkili Amran Makinyan isə deyib ki, 3-cü prezidentə qarşı cinayət işləri idarə olunan proses deyil. Mən bütün bu prosesi absurd kimi qiymətləndirirəm. Sarkisyan dövlət sirləri ilə 20 illik iş təcrübəsinə maliçdir. O, informasiyanın və dövlət sirrinin nə olduğunu yaxşı bilir. Mən bir ritorik sual verəcəyəm. 2 ay əvvəl verilmiş müsahibə niyə onların yadına indi düşür? Bu arada Sarkisyanın qardaşı oğlu Narek Sarkisyan yenidən həbs edildi. Bu qərar aprelin 12-də kasasiya məhkəməsində qəbul olunub. Məhkəmə Narek Sarkisyanın 25 milyon dram, yəni 48 min dollar müqabilində zaminə buraxılmasına dair apellyasiya məhkəməsinin qərarını ləğv edib. Apellyasiya məhkəməsinin qərarından şikayəti baş prokurorun müavini Gevork Bagdasaryan vermişdi. Narek Sarkisyanın vəkili Artur Pivazyan Mətbuata deyib ki, kassasiya məhkəməsinin qərarı hələ ona verilməyib. 33 yaşlı Narik Sarkisyan narkotik vasitələrin dövrüyəsində və qanunsuz silah saxlamaqda ittham olunur. Bundan başqa Sarkisyan bir qrup şəxslə əvvəlcədən razılaşdırılmaqla Aram Karapetyanın oğurlanmasında ittham olunur. Ermənistanın əslən Qarabağlı daha bir keçmiş prezidentinin də cinayət təqibi davam edir. 2 həftə bundan əvvəl Robert Köçəryana qarşı Konstitusiya quruluşunun devrilməsi ittihamı üzrə cinayət işi bağlanıb. Beləliklə Robert Köçəryan artıq 1 mart işi üzrə mütəhəmm sayılmır. Bundan 2 həftə əvvəl Ermənistanın Konstitusiya Məhkəməsi ölkə cinayət məcəlləsinin konstitusiya quruluşunu dəyərmək ittihamına nəzərdə tutan 301 maddəsinin konstitusiyaya uyğunsuzluğu barədə qərar çıxarmışdı. Lakin prokuror Petros Petrosyan Mediyanın suallarına cavab verərkən demişdi ki, baş prokuror cinayət prosessual məcəlləsinin 2 maddəsinin konstitusiyaya uyğunluğu məsələsinə baxılması üçün Konstitusiya Məhkəməsinə müraciət edib. Bu maddələri köçəryana qarşı ittiham maddəsinin dəyişdirilməsinə imkan vermir. Petrasyanın sözlərinə görə, Konstitusiya Məhkəməsi sözü gedən maddələri də ləğv etsə, köçəryan və başqa mütəhəimlərə qarşı Yeni ittiham irəli sürüləcək. Bu həftə məhkəmədə Köçəryana qarşı rüşvət ittihamına baxılmalı idi. Müharibədən sonra ordumuz tərəfindən ələ keçirilən Erməni diversantlarını İravana aparmalı olan təyyarənin boş qaytarılması ilə bağlı gərginlik səngidir. Xatırladaq ki, həmin təyyarədə olan Rusiya sülh məramlarının başçısı general Rüstəm Muradov hərbi əsirlərin qaytarılacağı ilə bağlı yaylan məlumatları qəzəbli şəkildə yalanlamış və Ermənistan hökumətini yalan və provokasiyada günahlandırmışdır. Az Politika İnfo Ermənistan mətbuatına istinadla xəbər verir ki, baş nazir Nikol Paşinyana yaxın şəxslərdən biri və hakim partiyanın parlamentdəki ən fəal nümayəndələrindən sayılan Andranik Köçəryam Rüstəm Muradovun bəyanatına sərt şəkildə qarşılıq verib. Köçəryam jurnalistləri açıqlamasında deyib ki, General bu cür açıqlamalar vermək hüququna maliç deyil. Muradovun belə bir bəyanat vermək hüququ yox idi. Ardınca Köçəryan Eyhəm vurub ki, "Cüya, hökumətin əsrlərin geri qaytarılacağı ilə bağlı gözləntiləri əsasız olmayıb və bununla bağlı hansısa razılaşma olub. Lakin sonradan opozisiya və razılaşmanı həyata keçirmək mümkün olmayıb. Köçəryan iddia edib ki, Muradovun Bakıya səfəri Paşinyanın Moskva səfəri ilə eyni vaxtda təsadüf edirdi və əsirlərin qaytarılması məsələsi bu səfərdə müzakirə olunan əsas mövzulardan biri idi. Jurnalistlərin son olaraq Erməni cəmiyyətinin Muradova yoxsa Ermənistan hökumətinə inanmalı olduğuna dair sualına isə Paşinyanın adamı hökumətə deyə cavab verib. Jurnalistlərin belə çıxır ki, Muradov yalan danışır sualına isə Köçəryan əsəbi şəkildə reaksiya verərək onun cavablandırmağa cəsarəti çatmayır. Qondarma Erməni soyqırımı ilə bağlı Ermənistana ortaq komissiya yaratmaq barədə təklif vermişdi. Ermənistan nə özünə, nə də tarixinə güvənir. Əksinə, propagandağa sütünlük verir. APA-nın xəbərinə görə bunu Türkiyənin xarici işlər naziri Mövlud Çağışoğlu NTV telekanalına müsahibəsində deyib. Abşın yeni administrasiyası tərəfindən 24 aprel Qondarma Erməni soyqırımına Hansı reaksiyanın olacağına dair sualına cavabında Xarici İşlər Nazirliyinin başçısı qeyd edib ki, deyiləcək hər hansı bir sözlə tarix dəyişməyəcək. Rusiyanın prezidenti Vladimir Putin və Belarus prezidenti Aleksandr Lukaşenko arasında telefon danışığı olub. APA-nın Kremlin mətbuat xidmətinə istinadən verdiyi xəbərə görə, dövlət başçıları iki tərəfli gündəmdə duran məsələləri müzakirə ediblər. Tərəflər Belarus prezidentinin Azərbaycan səfəri kontekstində Dağlıq Qarabağın nizamlama məsələsinə də toxunublar.